Salam dəyərli izləyicilərimiz, xoş gördük hər birinizi. Goranboy rayonunun Ballı Qaya kəndindən sizləri salamlayıram. Bu qazi qardaşımız 2-ci Qarabağ müharibəsinin qazisidir. Bu qardaşımızın videosu mənim qarşıma çıxdı. Bax elə bu şəraitdə. İstədim ki, gələm mən də bu qazi qardaşımıza öz yardımımı eləyəm. Ərzaq alıb gətirmişik yardım olaraq. Rusiyadan qardaş bacalarımız göndərib, sağ olsunlar. Salam aleykum qardaş. Salam, xoş gəlmisiniz. Çox sağ ol, çox sağ ol. Sən deyirdin ki, mənə baxırlar, amma mənə dəstək olmurlar. Görürsən, dəstək olan olur. Allah dəstək olanlara dəyməsin. Sağ ol. Kim vasitəçilik eləyib, Allah hər bir min qat əvəzini versin. Amin. Çox sağ ol. Rusiyadan bir bacımız yardım göndəribdi. Çox sağ olsun. Allah. Bərdədən də Şirvanlı kəndindən bir qardaşımız, Hər birindən ayrı-ayrı çox təşəkkür edirəm. Heydər qardaşımız. Çox sağ ol. Qazi qardaşımızın yaşayışı bax budur, qardaşlarımız. Bax bu şəraitdə yaşayır. Görürsünüz də hansı şəraitdə qazi qardaşımız yaşayır. Allah canını sağ eləsin. Yardım göndərən bacı qardaşlarımız var olsun.